Salam, aziz dostlar. Mən əbəs yerə dostlar deyə müraciət etmədim sizə. Əminəm ki, bugün bu salonda əyləşən, şəhərimizdə, ölkəmizdə, dünyada yaşayan Azərbaycanlıların bir çoxu Eldar Mansurovu özünə dost bilir. Çünki onun mahnıları səmimiyyəti, sevgisi, sevinci və kədəri, ümumiyyətlə bütün duyğuları ilə, bənzərsiz melodiyaları ilə ürəyimizə elə yol tapıb ki, o mahnıları dinlədikcə, sevdikcə, Eldar Mansurovu əziz insan, yaxın dost kimi qəbul edir. Əziz dostumuz Eldar müəllim sizi salamlayır, yübileyiniz münasibətilə ürəkdən təbrik edirik. Əziz dostlar, bugün siz Eldar Mansurovun ən populyar mahnılarını dinləyəcəksiniz. Və bugün siz bəlkə də ilk dəfə onun Böyük Simfonik Orkestr üçün yazdığı heyrətamiz melodiyalarını eşidəcək və bəlkə yaradıcılığını yenidən kəşf edəcəksiniz. Beləliklə, Eldar Mansurov, Odlar Yurdu, ifa edirlər. Azərbaycan Dövlət Rəqs Ansamblı, bədii rəhbər Azərbaycanın xalq artisti Rüfət Xəlilzadədir. Və Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri, dirijor Azərbaycanın xalq artisti Cavanşir Cəfərovdur. Thank you.
Thank you.
Aziz dostlar, bugün konsertimizde iştirak eden müğennilerin birçoku Eldar Mansurov'un dostlarıdır. Bakın yine o dostluk mövzusu devam edir. Yəqin ki bütün konsert boyu devam edəcək. Onların arasında çox sıx yaradıcılıq bağları mövcuddur. Bəzi müğənnilər müsahibələrində etiraf edirlər ki, məhz Eldar Mansurovun mahnılarını oxuduqdan sonra populyarlıq kazanıblar. Və belə müğənnilərdən biri də çox sevdiyimiz Respublikanın əməkdar artisti Manana Caparidzedir.
bütün şəhidlərimizə rəhmət eləsin. Dəyərli və sevimli Eldar müəllim, mən həqiqətən çox xoşbəxt insanam ki, sizin mahnıları ifa edirəm. Bu mahnıya görə sizə və Piruz müəllimə bu vətənpərvər, möhtəşəm mahnıya görə xüsusi minnətdarlığımı bildirirəm. Allah sizi var eləsin. Biz sizi çox sevirik. Sizə möhkəm can sağlığı, uzun ömür arzu edirəm. Xoşbəxt ömür arzu edirəm və əlbəttə möhtəşəm yaradıcılıqda bundan artıq möhtəşəm uğurlar arzu edirik. Bu alqışlarınız yenə və yenə sizin üçün. Başlayıram. Vaqif müəllim, sizi də səmimi qəlbdən salamlayıram. Nə yaxşı ki, varsınız. Thank you.
Eldar Mansurov doğma şəhərimizə, Bakımıza elə gözəl mahnılar həsr eləyib ki, bu mahnılarda sevgi də var, məhəbbət də var, şəhərimizə rəğbət də var. Gəlin bu silsilədən bir mahnını Respublikanın xalq artisti Cavan Zeynalının ifasında dinləyək. Mənimdir canımdan əziz Əzrisi qəlbimdə qoyubdur bir iz Hər səhər, hər axşam doğmadır mənə Ona vurulmuşam, sevirəm yenə Bu şəhər nəfəsimdir Bakılı, bakılıyam mən Günlər üzübəsimdir Bakılı, bakılıyam mən İçəri şəhərin tanış çöhrəsi Tarixi yaşadı neçə küçəsi Qız qalası qədim bulvar nadir Gözəldir şəhərin dünyada təkdir Hər daşına qurbanam Bakılı, bakılıyam mən Anam sənin oğlunam Bakılı, bakılıyam mən Şəhər mənimdir, canımdan əziz Xəzrisi qəlbimdə qoyubdur bir iz Hər səhər, hər axşam doğmadır mənə Ona vurulmuşam, sevirəm yenə Bu şəhər nəfəsimdir Bakılı, bakılıyam mən Günlər üzübəsimdir Bakılı, bakılıyam mən Bu şəhər nəfəsimdir Bakılı, bakılıyam mən Günlər üzübəsimdir Bakılı, bakılıyam mən Bakılı, bakılıyam mən Bakılı, bakılıyam mən Çox sağ olun, əzizlərim, çox sağ olun ki, bugün gözəl insanlar gəliblər bu konsertə, mənim dostumu Eldar Mansurun konsertinə və bu gözəl simfonik orkestr, eşidirsiniz necə çalırlar, nə gözəl çalırlar. Sizə can sağlığı, inşallah həmişə belə konsertlər ortsun. Və biz də sizinlə görüşərik. Çox sağ ol, Eldar Mansurov. Təşəkkür edirəm. Çox sağ ol. Thank you.
Şlager nədir? Yəqin ki, hamınız çox yaxşı bilirsiniz. Uzun illər müxtəlif müğənnilər tərəfindən ifa olunan popülər mahnılar. İndi desəm ki, Eldar Mansurovun mahnılarının çoxu şlagirdi. Yəqin ki, mənimlə razılaşarsınız. Elə deyilmi? Və belə mahnılardan biri də Gecələr Keçir mahnısıdır. Çox yaxşı xatırlayıram. Respublikamızın xalq artisti Aygün Kazımovanın ifasında dinləmişdik ilk dəfə bu mahnını. Bugün isə gənc, istedadlı müğənni Çinarə Məlikzadə Gecələr Keçir söyləyəcək. Təşəkkür edirəm, təbrik edirəm, çox sağ olun. Thank you.
Eldar Mansurov'un daha bir popüler mahnısı. Sensiz geçen günler. Belki hatırlayarsınız bu mahnını. Öten əsirde 80-ci illerin ortalarında değerli sənətkarımız Flora Hanım ve dövrünün popüler müğennisi Elxan Əhədzadənin ifasında eşitmiştik. Bugün bu mahnını istedadlı müğenni Elnare Xəlilova ifa edecek.
Düzü, əziz dostlar, Elnarə Xəlilovanı təqdim elədim və məşhur, indi artıq əfsaniyə çevrilmiş W Trio qrupunu xatırladım. və bu qrupun yaradıcısı, bədii rəhbəri bizim əzizimiz, gözəl bəstəkarımız Vaqif Gəraizadəni xatırladım. O bugün köhnə dostunun, əziz dostunun yanında əyləşib, Vaqif müəllim, sizi ürəkdən salamlayırıq, sevgilərimizi göndəririk. Qarşılayın istedadlı müğənni Elnarə Xəlilova. Alqışlarınızı. İndi qatar astaca, səni məndən ayırar. İndi qatar astaca, qanadımız sevgiydi. Heç bilmədik ayrılıq, qovub haqlayar bizi. Gəlib çatar astaca. Başlayır. Sensiz kestisi yoktu, sensiz geçen günlerim okşuyor birbirine, sensiz geçen günlerin yakşısı pisi yok. Əlbəttə ki, Eldar müəllim, ürəkdən təbrik edirik. Öfürük bağrımıza basırıq ona. Bundan sonra da yaradıcılıq uğurları arzu edirik. Vaqif müəllim də buradadır. Onun timsalında, Eldar müəllimin timsalında burada yerləşən bütün sənətkarların hər kəsin əllərindən öpürük. Hamınızın qarşınızda baş əyirik. Çox sağ olun. Əziz dostlar, hörmətli tamaşaçılar, artıq bildiyiniz kimi Eldar Mansurov müxtəlif janrlarda musiqi bəstələyir və müxtəlif üslublu ifaçılarla çalışır. İndi səhnəyə Azərbaycan Dövlət Akademik Musiqili Teatrının aparıcı aktrisası, əməkdar artist Nərgiz Kərimovanı dəvət edirəm. Thank you.
edir Azərbaycan Dövlət Rəqs Ansamblı. Qılıncla rəqs. Yarı səndə, yarı məndə. Yəqin ki, bu sətirləri xatırladınız. Sevilən sənətkarımız Ağadadaş Ağayevin ifasında eşitmişdik bu mahnını. Bəs bugün bu mahnını kim ifa eləyəcək? Respublikamızın əməkdar artisti Elton Hüseynəliyev. Hey, Joanna.
ürək var. Yarı məndə, yarı məndə, yarı səndə. Sevgi adlı bir ağacım. Budaq məndən, budaq məndən, barı səndən. Çiçək bitib gülüzündə bir mənə var. Hər sözündə bir buludu gözündə. Yağış məndən, dolu səndən. Yağış məndən, dolu səndən. Siz olmasanız biz de olmarız. Ne yaxşı varsınız, öpürəm hər birinizi. Sağ olun. Əziz dostlar, indi eşidəcəyiniz mahnını bu yaxınlarda dünyasını dəyişən Firəngiz Rəhimbəyovanın ifasında Bəxt Üzüyü filmində eşitmişdik. Biz Firəngiz xanımla sənət dostuyduq, Eldar müəllim. Xatırlayır o günləri, dəfələrlə bu səhnəni paylaşmışıq müxtəlif konsertlərdə, mahnı müsabiqələrində. Gəlin həm bu filmi, həm də bizi tərk edən gözəl sənətkarlarımızı xatırlayaq mahnını dinlərkən. Səhniyə istedadlı müğənni Samirə Əfəndini dəvət edirəm. Aşağımız hayırlı olsun. Hoş gelmişsiniz. Aramızda ne kalır ki? Bir geçilmez derya var. Yadımızda ne kalır ki? Bir yozulmaz rüya var. Yadımızda ne kalır ki? Bir yozulmaz rüya var. Sen benden kim olur ki? Kismetine kim? Kalır? Benim olsan ne olur?
Teşekkürler Eldar Məlim. Çok teşekkürler davetiniz için. Təbrik edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. Çok teşekkürler. Aziz dostlar, qeyd edim ki, bugünkü konsert programımızın bədii rəhbəri elə Eldar Mansurovun özüdür. Konsertin hazırlanmasında bilavasitə iştirak edib. Amma, hörmətli Eldar Məlim, sizin ciddi rəhbərliyinizə baxmayaraq, bizim də sizə bir sürprizimiz var. Amma nədir o sürpriz? Demək, bu konsertə hazırlaşarkən, dəyərli sənətkarlarımızdan biri bildirdi ki, mən mütləq bu konsertdə iştirak eləməliyəm və şəxsən səhnədən köhnə dostum Eldarı təbrik eləməliyəm. Kim ola bu dəyərli sənətkarımız? Respublikamızın xalq artisti, həqiqətən də çox sevdiyimiz Flora xanım Kərimova. Hər nə geçsəm vücuduma dar gələr Bu darlığa dözmək olmur əzizim Əzəl gündən dünya yalan dünyadır Baha satan, ucuz alan dünyadır Arzularım nakam qala dünyadır Dağılanı düzmək olmur əzizim Heç bilməzdim daşım belə ağırdır Bəxtim belə bir çarədir, fağırdır Gedəcəyəm göylər məni çağırdı Daha yerdə gəzmək olmur əzizim Zalımlığın hataydı Qəlbim bir an istəyinə kətaydı Yaşamağın gözyaşıdı haraydı Gözyaşımda üzmək olmur əzizim Dalğalara yalvarmaqdan bezmişəm Hönkürməkdən ağlamaqdan bezmişəm Səndən ayrı yaşamaqdan bezmişəm El obadan Heç bilməzdim, daşım belə ağırdı Bəxtim belə bir çərədir, fağırdı Gedəcəyəm, göylər məni çağırdı Daha yerdə gəzmək olmur, olmur əzizim Əzəl gündən dünya yalanı dünyadır Baha satan, ucuz alan dünyadır Arzularım nakam qalan dünyadır Dağılanı düzmək olmur əzizim Heç bilməzdim daşım belə ağırdı Bəxtim belə bir çarədi fağırdı Gedəcəyəm, göllər məni çağırdı Daha yerdə gəzmək olmur əzizim Heç bilməzdim daşım belə ağırdı Bəxtim belə bir çarədi fağırdı Gedəcəyəm, vallah gedəcəyəm Göylər məni çağırdı Daha yerdə gəzmək olmur əzizim
Meryem. Çok sağ olun. Çok sağ olun. Allah sizleri mənə çok görmesin. Çok sağ olun. İcazənizle iki kəlmə deyərdim. Eldarın ailəsiyle, özüyle. Neçə on illərdi dostum. Mən inanıram ki, burada Münevver xanımın anasının ruhu pervazlanır və Bəhram müəllimin çox sevdiyim bir insanı, həmişə mənim yanımda olan, mənə muğam örgədən bir dahinin oğlunun bugün gecəsindəyim. Bəhram müəllimin de ruhu şad olsun. Can sağlığı hamınıza və çox sağ olun ki, buradasınız və çox sağ olun ki, Eldarın mahnısına belə qiymət verirsiniz. Məhəbbətinizlə, alqışlarınızla öpürəm sizi. Thank you.
Hörmətli tamaşaçılar, əziz dostlar, Eldar Mansurovun yaradıcılığında vətən mövzusu xüsusi yer tutur. Bu mövzuda yazılan mahnılar hər zaman olduğu kimi 44 günlük vətən müharibəsində əskərlərimizin ruh yüksəkliyini artırdı. Bizdə qələbəyə olan inamı aşıladı. Gəlin, şəhidlərimizi yad edək. Allah onları rəhmət eləsin. Və torpaqlarımız uğrunda canından keçən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Allah qazilərimizə də can sağlığı versin. Və istəyirik ki, vətən mövzusunda yazılan mahnını bugün şəhidlərimizin əziz xatirəsinə həsr eləyək. Unutmadıq, unutmayacaq, unutdurmayacaq. Səhnəyə Respublikamızın xalq artisti, sevilən sənətkarımız Mübariz Tağıyevi dəvət edirəm. Sən qalacaq sevgin Bəlkə də gözlərim Dolacaq mənsiz Gedirəm, gəlməsən Qalacaq sevgin Güman ki gözlərim Dolacaq mənsiz Yaşadır sevdalı Bir xəyal məni Gedirəm, gəlməsən Yada sal məni Yaşadır sevdalı Bir xəyal məni Gedirəm, gəlməsəm Yada sal məni Ya da sal beni
Allah bütün şehitlerimize rahmet eylesin. Gazilerimize, yaralılarımıza şefa versin. Ancak ki bugün benim aziz dostum, aziz kardeşim Eldar Mansurov'un yaradıcılık gecesidir. Azizim, tebrik ediyorum. 100 yaşa! 40 yıl, 40 yıl biz dostuk. 40 yıl yaradıcılık işleriyle meşguluk. 100'e kadar mahnılar yazılıbdı. Bilirsiniz, bu 40 yılda iki muharebenin şahidi olduk biz. Ancak bugün galip bir ülkenin babalarıyız biz. Var olsun Azerbaycan'ım. Var olsun bestekarımız. Bundan böyle bizim hoş günlerimize hazır olan mahnılar yazasın azizim. Var ol, öpürem seni. Sizin de karşınızda baş eğremezler. Var olun, sağ olun. Öpürem. Thank you.
шальных не скромных мыслей. Здравствуйте, ток моей такой шальной любовной песни. Здравствуй. Изо из мыси то дыма, стакера кашу кратас, Ола и сина та оризис, я мафеста ξεπουλά. Əslində, Azərbaycan mahnısının dünyada vizit kartına çevrildi Bayatılar mahnısı. İlk dəfə bu mahnını yaxşı xatırlayırsınız. Dəyərli sənətkarımız Brilliant xanımın ifasında eşitdik və çox da sevdik. Nə xoşdur ki, bugün də Bayatıları məhz sevilən sənətkarımız Respublikanın xalq artisti Brilliant xanımın ifasında dinləyirik. Buyurun.
boyunda olasınız. Sağ olun. Çok sağ olun. Çok minnettarım. Bizim görkemli bestekarımız Eldar Mansurov bütün dünyaya böyle güzel musikiler bahşedip ve biz bugün onun, sizinle birlikte onun portretini çekirik. Onun yaradıcılığına seyredirik ve biz onunla fəxredirik. Biz sizi öpürük Eldar, biz sizi çok severik. Var olun, hemşe yazın, yaradın. İllər öncə Eldar Mansurov bir musikidə bəstələnmişdi. Yani milyon musikisindən birini de demək istəyirəm. Azərbaycana həsr olunmuşdu. Ve ben böyle ben patriotik hislerim bilirsiniz ki çok güçlüdür. Çok böyle kövrelmiştim ki Yılmaz Yıldırım'ın sözlerine Azerbaycan mahnısı, musikisi bestelenmişti Eldar Mansurov. O vakit ki Azerbaycan hakkında ümumiyyətçe yeni şairlerimizde çok güzel şiirler yazdılar ama buna bakmayarak hörmətli Eldar Mansurov məhz Yılmaz Yıldırım'ın sözlərinə bəstələdi. Və mən o vaxt çox kövrək hisslərlə oxumuşdum bu musiqini. Bugün isə sevinçlə oxuyacağım. Baxmayaq ki, sözlər doğrudan da kədərlidir. Biz heç vaxt ağlamağı xoşlamırıq, sızlamırıq, ağlamırıq. Həmişə başımız uca gəzirik. Bugün biz artıq qalib Azərbaycanıq. Çağıran Azerbaycan benim bahtsız anam.
Eldar müəllim, qoy hər zaman sizin də, bizim də qəlbimizdə melodiya səslənsin. Əziz dostlar, hörmətli tamaşaçılar, gürültülü alqışlarınızla gecəmizin yubiləri, Respublikamızın xalq artisti, bəstəkar, əziz dostumuz Eldar Mansurovu səhniyə dəvət edirəm. Bugünkü bu tədbirin, bugünkü bu gecənin təməli yaxın keçmişdə fevral ayında əmələ gəldi və o da oyuna bağlı idi ki, bizim dövlətin başçısı, möhtərəm prezidentimiz cənab İlham Əliyev mənim yaradıcılığıma yüksək qiymət verərək mənə şöhrət ordeniyle təqdimatlandırdı. Həm baxırım dövlət başçısı bax qiymət verir. Həm birinci vitse-prezident Mehriban xanım Əliyevə çox da o da çox həmişə qiymət verib mənim yaradıcılığıma. Mən hər ikisini onların çox minnətdaram və mənə dəstəklədiklərinə görə həmişə çox sağ ol deyirəm. Sağ olsunlar, çox sağ olsunlar. Və həmin bu deyərdim ki, təqdimatdan sonra Mədəniyyət Nazirliyi belə bir təkliflə gəldi və mən də açıq çox sevindim və bunu hazırladım. Bu deməli gecəni mənə bağışladılar onlar, mənim üçün böyük bir şərait yaratdılar. Bizim, deyərdim ki, ən sevimli kolleksivimiz olan simfonik orkestrimiz. Xayiş edirəm. Bravo. Simfonik orkestrimiz. Əhsən. Azərbaycan Dövlət Simfonik Orkestri. Azərbaycan Dövlət Simfonik Orkestridir. Bugün simfonik orkestrimizi idarə edən mənim dostum Cavanşir Cəfərovdur, xalq artisti. Təşəkkürlər. Onu da deyim sizə ki, bu 70 ildə birinci dəfədir simfonik orkestr mənim əsərlərimi ifa edir. Yəni ki, beləcə bir səhnədə. Mənim üçün bu iki qat bir belə bayramdır. 72-ci ildə mən işləmişəm Dövlət Rəqs Ansamblində. Və bu Dövlət Rəqs Ansamblində işlədiyim dövrdə o vaxtdan sevmişəm rəqsi də və bu kolleksiyamızı da buyurun. Gəlin, xahiş edirəm. Azərbaycan Dövlət Rəqs Ansamblı. Mən bu kolleksiya üçün uzun illər musiqilər bəstələmişəm. Bütün bu kolleksivdən deyərdim ki, hamısıyla dostluq eləmişəm. Afaq xanım, Tarana xanım. Ansamblın bədii rəhbəri, Respublikamızın xalq artisti Rüfət Xəlilzadə. Buyursun. Gəl. Təşəkkür edirik. Bu kolleksiv, bu günləri, yəni ki, bu iki dənə rəqsini göstərdi, amma rəqslərimiz çoxdur, inşallah, mənə gəlir ki, davam edəcək. Maşallah, Afaq xanımla da Tarana xanım çoxlu rəqslər qurmuşuq və mənə gəlir ki, yeni rəqslər deyəcək. Bu da belə. Mənim mahnımı yaşadan bütün mənim bu müğənnilərim istəyir, gənclər istəyir, tanımış müğənnilər, hamısının qabağında başlayalım. Gəlin, sonra kimlər var idi? Təşəkkür edirik. Hə. Bütün sənət yani, dostlarımıza. Yəni, burada bir neçə nəfərdir mənim sevimli müğənnilərimdən, amma ki, onlar orada çox böyük dəstəyə bağlıdırlar. Yəni ki, mən müğənnilər hamısını sevirəm. Mən hamımıza, çox sağ ol deyirəm, hamımıza minnətdarım istəyir, gəncləri istəyir, ustadlar istəyir, onların müəllimləri hamısına borusluyam. Bir dənə də söz deyib, sonra sənə verəcəm. Yox, davam edə bilərsiniz. Hə. Mən bugünkü tədbirdə gəldiyimizə görə, mənim xalqıma, cəmaatıma hamısına minnətdarım ki, bugünə qədər mənim yaradıcılığıma qiymət veriblər. Çox sağ olun. Təşəkkür edirəm. Yazmışam, yazıram, yenə yazacağım. Sizlər üçün yazacağım. Buyur. Eldar müəllim, izninizlə, Azərbaycan Dövlət
televiziyasına, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinə, bu il 50 yaşı tamam olan Heydər Əliyev Sarayına təşəkkürümüzü bildiririk. Bugünkü konsertimizin rejissoru, sizin bir çox konsertlərinizin tədbirlərinin rejissorluğunu, prodüserliğini eləyən Azərbaycan Dövlət Akademik Musiqili Teatrının baş rejissoru Cavid İmamverdiyevi dəvət edirik və təşəkkür edirik. Təşəkkür edirik Cavid. Cavid də bizim çox köhnə əziz dostlarımızdandır və əlbəttə ki, konsertimizin səs rejissoru. Eldar müəllimin köhnə dostu, bir çox mahnılarının aranjmançısı, gözəl musiqiçimiz Yaşar Baxış. Təşəkkür edirik. Mərkəz xan, mən istəyərdim sənə bir də təşəkkür edeyim. Mən təşəkkür edirəm. Apardıqları. Sənə, mən uzun illər Azərbaycan Televiziya Radio Şirkətində işləmişim. Mən sənə minnətdar adım. Sən bugünkü çox... gecəni, özü də ki, bu gecəni aparmaqdan başqa, sən buradakı bütün bütün musiqiçilərin, bütün burada oturan kollektivin hamısının sevimlisisən, hamısı haqqı. Təşəkkür edirəm, çox sağ olun. Sağ ol, var ol. Qarşılıqlıdır bu, Eldar müəllim. Mən hamımızın adından Eldar müəllimi ürəkdən təbrik edirəm. Yübileyi çox mübarək olsun. Eldar müəllim, sizə can sağlığı, uzun ömür diləyirəm. Əlbəttə, yaradıcılıq uğurları arzuluyuram. Mahnılar gözləyirik sizdən, 70 yaş nədir ki? Allah hamımıza ömür versin. Verəcək. 80 illikdə də bu təntənə ilə sizin yübileyinizi qeyd edək. İnşallah sizinlə sağollaşırıq. Gələn görüşlərə də deyirik. Əziz, hörmətli tamaşaçılar, sevimli dostlar.